Ötən gün paytaxtın Nizami rayon ərazisinə düşən Heydər Əliyev prospekti Koroğlu metrosu yaxınlığında təyin olunmayan yerdən keçən piyada avtomobillə vurulub. Hadisə ilə əlaqəli cinayət işi başlanılmış, hal-hazırda araşdırma aparılır. Müşahidə kameraları vasitəsilə hadisə yerində olmuş və eyni zamanda profilaktiki tədbirlərin gücləndirilməsi məqsədi ilə bir daha buradan istifadə edən piyadalara müraciət etmək. Yəni, yolun bir tərəfindən digər istiqamətinə qədər 15 hərəkət zolağı var və bu zolaqlar üzrə avtomobillərin hərəkət sürəti 90 km/saat sürətlə nəzərdə tutulub. Bir sözlə, avtomobillərin hərəkət intensivliyi yüksəkdir desək, yəqin ki, yanılmarıq. Təəssüflər olsun ki, bu ərazidə yeraltı piyada keçidi olsa da, bəzən piyadalar bu keçidlərdən istifadə düzgün etmir ki, bu da istər-istəməz yol nəqliyyat hadisəsinin yaranmasına səbəb olur. Hadisənin necə baş verdiyini nəzər saldıqda görürük ki, məndən sol tərəfdə avtobus duracağının olması və bu duracağa yaxın bir məsafədə yeraltı piyada keçidi olduğu halda piyada bu keçiddən istifadə etmir və yolun digər tərəfində sanki diqqətsizliyə yol verməklə hərəkət etməyə çalışır. Əlbəttə, mənim dayandığım yerin sağ tərəfində isə baş vermiş yol qəza hadisəsi deməyə əsas verir ki, əgər piyada eyni istiqamətdə iki hissəli, beş zolağı olan yoldan belə keçsə, şəhərin mərkəzinə doğru isə digər beş hərəkət zolağı olan yoldan da keçməli olacaqdır. Dünən burada piyada vurma hadisəsi baş verən ərazidəyik və bu ərazidə vəziyyəti dəyərləndirmək üçün müşahidələr aparırıq və həqiqətən çox təhlükəli bir vəziyyətdir. Amma təəssüflər olsun ki, bu təhlükəli vəziyyətdən istifadə edən bəzi vətəndaşlar da var. Xüsusən kommunal təsərrüfat işçiləri və hal-hazırda siz görürsünüz, yenə də bir kommunal təsərrüfat işçisidir, hərəkət eləyir. Biz burada müşahidə apararkən bu halları gördük. O piyada vurma hadisəsi baş verəndən bir neçə saniyə sonra çox acınacaqlı hal budur. İki cavan oğlan yenə də yolu keçməyə çalışır. Siz o kadrlara diqqət edin, yəni o adam yerdə bir adamın cansız bədənini görə-görə və bilə-bilə ki, o hadisə nədən baş verib, onu maşın vurub və yenə də onlar məhz bu istiqamətdən hərəkət edirlər. Mənim dayandığım yerdən sol tərəfdə avtobus dayanacağı var. Həmin piyada, həmin yerdə avtobus dayanacağından düşür, məhz bu dayanacaqda düşür və birbaşa çox etinasız şəkildə yolu keçməyə çalışır. Mən bu istiqamətdən yola doğru addımlayır və baxırsınız, onun əlində bir kisə var və bir əli də cibində. Bax, belə sanki belə etinasız şəkildə hərəkət eləyir. Bu zolaqda, bu köməkçi yoldur. Bu zolaqda heç bir təhlükə ilə üzrəşmir, amma orta zolaq yüksək sürətli zolaq olduğuna görə, yəni 90 km/saat sürət nəzərdə tutulur. Həmin zolaqda birinci zolağa yəni diqqətsiz şəkildə addım atır və onu avtomobil son anda vurmadan keçə bilir. İkinci zolağı da keçir. Üçüncü zolaqda isə kadrlara diqqətlə baxanda görəcəksiniz. Üçüncü zolaqda, yəni ən sol zolaqda onu vuran avtomobilin sürücüsü əyləci basır. Yəni kifayət qədər əyləci basır, amma yenə də yüksək sürətli zolaq olduğuna görə saxlaya bilmir. Amma sürücü əlindən gələni eləyir burada və piyadanı məhz üçüncü zolaqda vurur. Vurur və bir neçə metr tullayır qabağa, atır qabağa və avtomobil dərhal dayanır. Yəni, hiss olunur ki, sürücü onu gördü və əyləci bastı. Piyada da belə fikirləşir ki, maşın əyləci basırsa dayanacaq. Amma nəzərə almaq lazımdır. Bu 90 km/saatlıq sürət olan yolda sürücülər ən azı 100-ə qədər sıxırlar da, belə deyək. Avtomobili saxlamaq ən azı bir 50-60 metrdən sonra mümkün ola bilər və biz bu situasiyada biz həmin reaksiyanı gördük. Sürücü tormoz verəndən sonra əyləci nə qədər sıxsa da avtomobil təxminən 40 metr hərəkət edir və piyadanı vurandan sonra da bir neçə metr hərəkət edir. Ona görə nəzərə almaq lazımdır. Sürücülər üçün burada normal şərait yaradılıb, başa düşürük. Piyadaların keçid üçün də müəyyən şərait var. Qarşı tərəfə keçmək üçün
Bax, hal-hazırda biz Milli Gimnastika Arenasının qarşısındayıq. Metronun yanına keçmək üçün və metronun yanından da Koroğlu xaba keçmək üçün çox gözəl şərait yaradılıb. Yəni, piyada keçidi var və biz bunu test eləmək üçün həmin keçidə daxil olacaq, saata baxacaq ki, bizim qarşı tərəfə keçməyimiz neçə dəqiqə vaxt aparır və onda qərar verəcəyik. Bu dəqiqələr, bu müddət bir həyatın faciəli şəkildə sona çatmasına dəyərdimi? Gedək birlikdə yoxlayaq. Yolun digər ərazisində olan keçidin çıxış hissəsindəyik. Görürük ki, məhz avtobus duracağından bu istiqamətə elə yeraltı keçiddən düzgün istifadə ediriksə, təxminən 2-3 dəqiqə bəs edir. Bəli, təxminən elə 3 dəqiqə vaxtımız getdi. Həmin istiqamətdən keçidə daxil olduq. Əlavə heç bir yerə çıxmır. Birbaşa oradan daxil olursunuz keçidə, buradan da Koroğlu xaba çıxış var və Koroğlu metro stansiyasına həm oradan giriş var, həm aşağıdan giriş var. Yəni, burada bütün infrastruktur yaradılır. Sadəcə bundan istifadə etmək lazımdır. Çox təəssüflər olsun ki, biz ərazidə söhbət etdiyimiz taksi sürücüləri də bildirdilər ki, piyadalar burada çox təhlükəli hərəkətlər edirlər. Bu hərəkətlərdən qaçmaq lazımdır. Belə deyilmi, Vahid müəllim? Təbii ki, hər bir piyada təhlükəsizliyin təmin edilməsi ilə bağlı hüquq və vəzifəsini bilməli və bu tələbləri düzgün yerinə yetirməlidir. Ən azından ona görə bu tələblər yerinə yetirilir ki, təhlükəsizlik tam təmin edilsin. İndi özünüz qərar verin, əziz dinləyicilər, əziz izləyicilər. 3 dəqiqə vaxt itirmək bir həyatın, bir ömrün faciəli şəkildə başa çatmasına dəyərdir mi?